savunulacak. Şah, vezir ve diğer ağır artilleriye ifşa olunmayacak. Bunu bilin. Buyurun. Yağım Mellim, bugün ben herbisi kimi davet olmuşum zola. Ama size deyim ki, ahı siz on servislerden varsınız. Ben lap, ümumiyyatla herbisi kimi gelmişim diyeyim yani. Siz hangi servisten danıştınız? Zaman hangi servisten danıştınız? Azerbaycan torbağını hansı herbi kuvveler müdafi edin? Ahı herbi kuvveler yoktu ve onu siz yaratmadınız. Yaxşı yaratmayacaktınız da, havasa 12. Kızıl Ordu'nu çağıracaktınız da Azerbaycan'a, ne için evvelceden çağırmırdınız? Ve bu çözülen yanda ne için idi? Büyün rüşvetör gürür kurnalda, nefer üzü ağdanışırsa, adam özünü burada güllelemek istiyor. Birbirimizi mahvedirsiniz. Bugün hedefleri biz görürük, kimlerdi hedef. Koy onlar da kurban geçsin, ama siz de kurban gidersiniz. Siz de birbirinizi didip parçalayasınız. Akı bütün oyunlar hamısı Moskova'da hazırlandığı bir vaziyette ne için birbirinizi didirsiniz? Ne için birbirinizi bedbaht edirsiniz? Bugün Rahim Gaziyev hedefti, bugün Elçi Bey hedefti, bugün İskender hedefti, o güruh. Akı, kardeş, hamınız kalbinize yaxşı, bilirsiniz ki kime hizmet edirsiniz. Ben bir sade dövüşçüyüm, hiç kimin mafyasında değilim. Vicdanımın sesinden, özümün beş kardeşimle dövüşmüşüm. Bugün sağamsa bu Allah'ın işi. Biz bedbaht olmuşuq, biz halk, kara cemaat kanmaz. Biz bedbaht olduk. Elə bildik ki biz xilas eləyə bilərik. Biz bundan ötəri getdik. Getdik ölümün cənginə, gözünün içine dik baka baka ki, bəlkə mümkün de Azərbaycanı xilas eləmək. Ama mümkün deyilmiş. Ama siz ağırlılar eğer bilirdinizse, onda ne için bu dört ilde, son dört ilde 90. il yanvar hadisesi oldu, kanlar töküldü. Tabi siz bilirler bunu bilirdinizse, biz Rusuz yaşayabilmeliyse, niye bizi başa salmadınız, niye bizi kırdırdınız? Ne için diyorsunuz ki Şuşa, niye birbirimizden tutursunuz ki Şuşa kimse satın? Yalandı, orada herbiçiler yok idi. Yok idi, könüllüler idi. 20 gün, bir ay vuruşur. Ben sizin balalarınız niye gitmedi oraya? Niye siz özünüzde könüllü gitmediniz oraya? Könüllülüğü yaş şeyse, bir ay dözürsen, iki ay dözürsen, ailem şu an aç kalır, nihayet çıkıp gidersen. Şah heyle boşalmıştı. Kocalı, kocalı Rus imperiyasının, kardeş, gayet buradan sonra onsuz da ben özüm kazanca yaşayıramsa, büyün sağamsa bu Allah'ın işinize koy ne olacak olsun, bu çıkışıma da göre. Kardeş, bile bile niye didirsiniz birbirimizi? Niye indi kimlerse bedbaht edirsiniz? Rahim'in ne taksiri var? Öbürsünün ne taksiri var? Değilsiniz, onların tokunulmazlık hukuku dayandırılsın, özlerine hakkında cinayet çıkarsın. Bakın bilirsiniz ne? Siz bilirsiniz bakın bunu. Biz kara cemaat bilmir ya. Dediler, zalda dediler. Koy deyim, ben açık adamım, bak deyim. Nedir? Sosyal Demokrat Partiyası'nın lideri, Araz Elzade'dir. Ay kardeş, kurtarın birbirinizden, ay başına dönem akı. Siz bilirsiniz bütün bu işleri, bizden yakışı bilirsiniz. Yine deyirəm, koy Resulkan'ın indiki rehberliği, bu üzür istəyirəm, koy hamısın deyim rəyimdən keçəni. Bəlkə bir de mənə nəsib olmadı, harada bu. Bəli, o birisiler getdi. O iki ayda olan getdi. Yusuf Sarraç aldanmış kəvar. Yaxşı, indiki rəhbərlik lazımsa, onun 300 nəfərlik korpusu var, komünist korpusu. Onlar əvvəldən SNG-yə gələndə səs qaldırıydı ki, gedək SNG-yə. Ondan hərbi qüvvələrin birliyinə gedək. Hamısına sizin əlimizdəydi. Siz deputatlar nə tər, əksəri, üzr istəyirəm sizin hamınıza. Nə tər seçilmişdiniz, siz yaxşı bilirdiniz. Və o prezidentin tapışırıqı da seçilmişdiniz. Və onda ona səs verəydiniz, lazım idi o. Vermediniz. Onu kürsüden siz yendirdiniz. O 40 nəfərin gücü çatmazdı onu yendirmeye. Cesaretsizliği, korkaklık elediniz. Ve bugün Yusuf Sarraç oyununda indi 40 nəfər kardeşinizi kurban verirsiniz Gedrak'ı. Gitmeyin siz anlayacağım Allah'a. Gitmeyin buna. Gitmeyin hiç olmasa. Koy bak indi sizin balalarınız
biz biliriz ki ürəyi daha çox yanır bizim. Yaxşı, əgər üzr istəyirəm, mən hər bir şeyəm, yenə deyirəm. Yaxşı, rüşvət alana gəlib bir qabiliyyət söhüş-söhüşsə, hamı durur, məni yumruqlanmazmı? Gəlin, millətimizi şok vəziyyətindən qutaraq, özüm doğrultmuş, ictimai quruluş olan kapitalizmə sürətlə gedək. Əl çəkər rüşvətdən. O, milyonlarınızı qoyun, fabrik, zavod tikdirin, Rusla əlaqəyə gedin, harin. Qutarın şok vəziyyətindən, xalq bədbəxt vəziyyətdədir, iqtisadi fəlakətdir. Buna gedin, siz yenidən elə danışırsınız ki, mən inanıram siz yenə də komünizm qurmaq istəyirsiniz. Lazım deyil, özünü doğrultmuyuk dur. Mümkün deyil ictimai mülkiyyət. Gedin, irəli gedin, qardaşlarım, əlinizdə kapital var, milyonlar var, qızıl var, brilliant var. Bu, qabağa gedin bunu. Sizə qurban olun. Sizə müvəzzəqiyyət arzulurum. Bir-birinizi qurban verməyin. Dəst qurban verdik. Amma, yenə deyirəm, tarix. Nə Xocalıda günahsız ölən bədbəxt mənim üçün bədbəxt. Xilas eləməyəni, eləmək istəyən, gücü çatmadığı işə girişən bədbəxtlərin qanını, nə Şuşada ölən oğlanların qanını tarix bağışlamayacaqdır. Sizin övladlarınız onda deyəcək ki, bəs sesiyada oturan mənim atam olur. Bu qədər. Çox üzr istəyirəm. Sizin adınız? Ələmşah. Ələmşah Məmmədov. Tərtər rayonunda yenə düğün açıqçasına deyirəm. Etiraf yaxşı söyledi. Kişi etiraf eləməyi bacarmalıdır. Rəfiyyə Məzahir Tərtərdə kim döyüşübdür? Kim ölübdür? Kim hər gecə bir istəkən çay verməmişsən bana? Öz yaxın qohum əqrəbəmlə. Gəlib o postlarda kim durur? Kim seyir sulanı alıb etiraf eləmədin? Kim yarım canı alıb etiraf eləmədin? Kim yarım Mərqüşovanı iki dəfə yalın əlinlə, avtomatla tanqır? Kim BMP-ni yandırıb? Mən bədbəxtlər və bugün sən onun mənim adımı ya qurtuluşun adını çəkmədin. Bizi elədin hansısa bir mafiyanın əlində. Rəhim Qaziyevin mafiyası səni götürüb gəlmişik bizə. Səni gətirdi Yaqub Məmmədovun yanına dedik ki, axsaqqal gətirmişik. Bizə mümkünsə texnika verin. Siz bunu etiraf eləmədiniz. Mənim əzizim, qardaşım. Siz bir dəqiqə. Yaqub müəllim, mən hər şeyi dedim. Qanmazam. Az qanıram, bunları bilirəm. Qulaq asın, siz düz dediniz. Mən də elə siz deyənləri dedim, siz də mən deyənləri dediniz. Biz hamımız böyük oyunun peşqalarıyıq.